Bilirsiniz ki, Show News maraqlı sorğuları ilə hər zaman tamaşaçıların marağına səbəb olur. Bu dəfə də ənənəmizə sadiq qalmışıq və məşhurlar arasında belə bir sorğu etdik ki, əgər arı olsanız, kimi sancarsız? Bir cavabları almışıq ki, gəl görəsən, atmacaları və zarafatyana cavablarla dolu olan sorğumuzu buyurun, siz də izləyin. Gəlin görək, məşhurların sancmaq istədiyi həmkarları kimlərdir? Arı sancanda insan bizə necə şəfa tapır? Duzsuz müğənnilərimiz çoxdur. Arı olsam, bal verərəm. Gözdə, ha? O qədər sancılası adamlar var. Şirinəm, şəkərəm, ona görə. Elə vuraram onları o iynənin. Çox pis vuraram da, yəni... Birinci sizi sancacam. İlk olaraq başlayaq əməkdar artist Elza Seyidcihandan. Mən arı olsam, ən yaxşı adamı sancaram. Çünki niyə görə o arı sancanda insan bizə necə şəfa tapır. Ona görə də mən Eyyub Yaqubovu sancardım. Bəli, iynəmi də orada belə batırardım, qoy qalsın, o daha da şəfalansın. Məşhur prodüser və aparıcı Tarix Əliyev isə kimisə sancmağı yox, daha kreativ bir fikir səsləndirdi. Arı olsam, şov biznesi sancmaram. Arı olsam, şov biznesdə bir pətək düzəldərəm, oradan bal çıxardaram çoxlu və bütün süynilərin necə duzsuz olan müğənnilərə bir az bal, duz vermərəm ki, duz, bal verərəm ki, şirin olsun, heç olmasa. Çünki duzsuz müğənnilərimiz çoxdur. Xalq artisti Brilliant Dadaşova isə heç kimi sancmaq niyyəti yoxdur. Arı olsam, bal verərəm. Sancmaram. Aşıq Samirə isə sancmaq istədiyi şəxsin birbaşa adını açıqladı. Arı olsam, bax verim. İlk arı olmamışam, ona görə deyirəm. İlk özümü sancardım ki, görəsən onun təsiri nədir, ondan sonra qərar verərəm. Pis olsa, yəni ki, belə incitsə, arı, iynəm incitsə, birinci aşıq əlini sancaram. Samirənin batmacasına qarşı tərəfin də cavabı gecikmədi. Qoy elə öz duet ortağımı batırım, onu bilə. Bir burdan, yəni başdan, üzdən, əlindən. Yəni Samirə xanıma. Hə də, hə. Gözdə, hə. Xatun Əliyeva isə yenə də şov əhlinin əsəblərini tarıma çəkəcəyi cavab verdi. Arı olsam, bal arısı yoxsa belə arı. Neçə cür arı var, məsəl üçün anakonda arı. Anakonda arı. O qədər sancılası adamlar var. Əslində, iynəm çatmaz, doğrudan iynəm çatmaz. Xalq artisti Məleki Əsədova isə dedikodu əlindən lap təngə gəlib. Yalan danışsın, pisti geçsin, nə bilim, bir-birinin dedikodu eləsin. Bax, dedikodu, siz dedikodu eləsəz, birinci sizi sancacaq. Sorğu əsasında məlum oldu ki, bəzi məşhurlar elə məni sancmaq istəyir. Arasam, sevdiyim insanları. Gəlib elə İsanı sancaram ki, xeyirdir də. Arı olsa, ilk öncə İsanı sancardım. Mənə qıcıq olanı sancaram ki, baxma da arı şirində axı, ballıdır. Heç olmasa onu sancaram ki, biraz mənə qarşı insaflı olsun, ürəyində rəhim oyansın. Arı olsam, ilk kimi sancaram, yəqin ki, hansısa bir gülü. Ki, məsələn, bir bal törədək. Mən arı olsaydım, bal arısı olardım. Hə, yəni... Niyə məhz balarım? Şirinəm, şəkərəm ona görə. Zərafət edirəm, mən də ki, arı olsam, birinci kimi sancardım. Şəxsiyyətə mikrofon uzadan şəxsiyyətsizlərim. Arı olsaz, iç kimi sancarsız? Səni. Vəfa Şərifova isə ölümdən yaman qorxur. Arılar bilirsiniz də, sancanda özü ölürlər. Mən ölürəm ki, heç kimi sancmıram. Özləri sancılar, ölürlər və. Bunu bilirdiniz, ona görə də olmaz heç kimi sancmaq. Hə, ölüm bahasına sancmaq olmaz.
Səidə Sultanı isə çox sərt şəkildə sualımıza cavab verərək ad çəkmədən öz mesajını həmin şəxslərə ünvanladı. Mənim haqqıma girən insanlar sancaram. İnsanlar var ki, o insanlardan Allah bizləri qorusun. Üzvə gülüm, sən kimisə qazanmaq üçün həyatında ağzına gələn danışar o insan yanda və sən bütün pislikləri, pislik yox, yəni sənin hansı bir mənfi hərəkətin olubsa başlayar onu açıqlayar, danışır. Allah bizi elə insanlardan qorusun. Allah elə insanlara lənət eləsin. Kim kimin haqqına girirsə, kim kimin bildi bilmədi danışıb danışırsa, mən şəxsən iynəm olsa elə vuraram onları o iynənin. Çox pis vuraram da, yəni o arının iynəsidirsə. Bəlkə vurmaqla sakitləşmərəm də, məhv eləyərəm. Bəlkə də sakitləşmərəm, amma məhv eləyərəm. Əstafılır, təkəbbür kimi danışdım ki, çıxmasın. Amma yaşadığım şeylərə görə Allah heç kəsin qabağına, kim kimin haqqına girirsə, Allah onun elə bəlasını versin. Sən mənə, kiməsə də, hansı böcək, hansı məndən böyük gəzənlər, onun komanda qurub onun zəhəri yərdim, vurardım. Niyə deyiləm? Sevdiyim insana yaxın duran qadınları, bax onları sancaram özdə ürəkdən. Heç kimi, mənim heç kimlə işim yoxdur. Valla, heç kimlə. Ələ ancaq özümü sancaram. Mən kimsə sancanda belə mən ona cavab qaytarmıram, ancaq oturub ağlayıram. Mən elə şeyim yoxdur, heç kimlə işim yoxdur mənim. Heç kəsi. Çünki arı sancanda ölür. Yəni ölmək istəmirsən. Arı adətən kim onu tutur, qəflətən onu sancır da. Yəni ki, gəlib öz xoşuna gəlib kimisə sancmır ki, ona görə mən deyə bilmərəm. Kim məni tutmaq... Şovbiznesə kimi sancar? O, heç kimi. Mən vəkə şovbiznesə deyiləm. Olmaq da istəmirəm. Əslində, arı kimi bir broşka olub, yaxada bir sancaq olardım mən. Mən yəni, arı olsaydım, elə özüm-özümü sancardım ki, o dilivi sakit qoy, heç kimə söz atma, heç kim qoyma sənə söz atsın. Çünki bu insanın öz dili sakit duranda, qarşı tərəf ona heç nə deməz. Düzdür, atmacalar olur, amma o atmacanın qarşılığını da verməyəsən də. Məncə onları boş vermək lazım da. Hə, verməyəsən qarşılıq. Onda həm başın sakit olur, bəli, bəli. Həm özün rahat olursan, həm düşmən olmursan heç kimlər ən azından. Görüşəndə alnı açıq, necəsən? Arı olsam kimi sancardım. Bizim bu sahəyə ləkə olan insanları. O da təsəvvür edir, yəni arı olmaq lazımdır, gələk arın pətəyi olsun ki, biz bir neçə arı olaq ki, onları məhv edək. Çoxdur yəni, çoxdur. Dünən artıq çoxdur. Yəni ona görə də arılar bir yerə gəlmir də. Məsələ ondadır ki, arı hərəsi bir yanda uçur. Bir yerə gəlsə, inan ki, onların hamısı məhv edər. Arı olsam kimi sancaram, heç kimi. Kimi mən getim. Kimsə şirin olsa, bəlkə həl sancaram. Şirinliyinə sancaram. Mən elə yazıq adamam ki, elə birinci özümü sancaram. Bəlkə də Şamili sancaram. Ki, biraz az yesin, biraz çox işləsin. Yəni, heç olmasa 78-ci səsdən, yox, belə birinci səsdən telefonu açsın, məsələn. Amma biləm ki, o arı da təsir eləməyəcək, amma nə biləm, yenə də. Yəqin, insanı sancmaq istəmərəm. Bilmirəm. İnsanı sancmaq istəmərəm. Bəs kimi sancaq? Meyvə, meyvə. Meyvələr. Məsələn, hansı meyvə? Şaftalı. Sonra çələk. Sonra nar. Şirin meyvələr. Heç kimə. Mənim heç kimdə işim yoxdur. O qədər, o vaxta qədər ki, kimsə məndə iş olmasın. Amma mən belə heç kimdə işim yoxdur, hər kəsi də çox sevirəm. Hər kəsdən də özümə qarşı sevgi görürəm. Mənə bu bəs edir. Arı olsaydım ilk növbədə vəfasız və keyfiyyətsiz insanların dilini sancardım. Və əlavə olaraq ad deməlisi şov biznesdən. Aaa, şov biznesdə kimi sancardım. Oy, məncə sən sual ver ki, kimi sancmazdın. Zemfira İbrahimova isə arı olsa yalnız və yalnız ömür gün yoldaşını sancacağını dilə gətirdi. Anarı. Balını da sonra yığaram da.